Sumqayıt şəhərinin 12-ci mikrorayonunda məcburi köçkünlərin yaşayış kompleksinin ərazisində Qarabağ müharibəsi şəhidlərinin xatirəsini əbədiləşdirmək üçün abidə inşa edilib. Abidə Sumqayıt şəhərində fəaliyyət göstərən məcburi köçkün icmasının təşəbbüsü ilə hazırlanıb. İyunun 30-da abidənin açılış mərasimi keçirilib. Mərasimdə torpaqlarımızın işğaldan qurtarılması, ölkəmizin ərazi bütövlüyünün təmin olması naminə canlarını qurban verən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Dövlət himni səsləndirilib. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun Ermənistanın işğalçı qüvvələrini məhv edərək xalqımıza qələbə sevinci yaşatdığı, məcburi köçkünlərin torpaq həsrətinə son qoyduğu qürur hissilə vurğulanıb. Qeyd olunub ki, torpaqlarımızın işğaldan azad edilməsi uğrunda döyüşlərdə şəhidlik zirvəsinə yüksələn həm vətənlərimizin qəhrəmanlığı gənc nəsillər üçün örnəkdir. Onların xatirəsini əbədiləşdirən hər bir abidə müqəddəs ziyarətgahdır. 44 günlük vətən müharibəsində Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında rəşadətli ordumuz tərəfindən qazanılan tarixi zəfər erməni faşizmi üzərində sarsıdıcı zərbə yenilərək tarixi zəfərə imza atmış və bu zəfər nəticəsində təkcə ölkəmizin dövlət suverenliyi beynəlxalq ictimai tərəfindən tanınmış hüdudlar çərçivəsində ərazi bütövlüyünün bərqərar olması deyil, həmçinin artıq keçmiş məcburi köçkün soydaşlarımızın öz doğma torpaqlarına beynəlxalq hüquqda təsbit edilmiş qayıdış hüququndan bərhlənərək qayıtmaq hüququnu yaratmışdır. Gənclərimiz, uşaqlar hamısı ona baxıb, həmişə şəhidləri yadına salacaq. Amma arz eləyirəm ki, bu 30 illik bu ki, ermənilər ki, nə eləyib, nə dağıdıbdılar, onu heç vaxt bizim gənclər unutmasın. Həməşə yaddaşlarda saxlasın. Biz bilirəm, humanist bir xalqıq. Amma ki, bu hərəkəti yaddan çıxartmaq olmaz. Şəhidlərimizin qanı bahasında işğaldan azad edilmiş ərazilərin dirçəldilməsi və məcburi köçkünlərin doğma yurtlarına qayıdış istiqamətində zəruri tədbirlərin görüldüyü diqqətə çatdırılıb. Bildirilib ki, dövlət başçısının tapşırığı ilə həmin ərazilərdə təhlükəsizlik tədbirləri görülür, kommunikasiya xətləri bərpa olunur, müasir standartlara cavab verən ağıllı şəhər, ağıllı kənd konsepsiyası əsasında yeni layihələr icra edilir.